Yatında mı ya da düştün yine sen. Ele bildim dünyaya yeniden gelmişsin. Ya da düştün. Ya da düştün. Ya da düştü ilk nəğmən görüşünə geldim mən. İşittim dilindən, gördüm gözündən, tuttum əlindən. Budur, yenə efirdəsən. Yenə Salam, hər vaxtınız xeyir əziz dinləyicilərimiz. Biz yenə sizinləyik, siz də bizimləsiz. Elə o da yenə bizimlədir. Millət salam. Yəqin ki, elə indicə o kimdir deyə mənə sual vermək istəyirsiniz. O, qürur mənbəyimiz. Şəhid Daşqın Şəfiyev. Və mən Günay Novruz irəliyən 20 dəqiqə çərçivəsində sizə efir bələdçiliyi edəcəyik. Dünən mənə də zəng gəlmişdi. Könüllü yazılan hər bir kəsə zəng olmayacaq onsuz da. İnşallah yaxın zamanlarda Qarabağa gedəcəyik. Qarabağ bizimdir, bizim olacaq. Eşq olsun Azərbaycan oğullarına. Mən sizinlə fəxr eləyirəm. Daşqın Şəfiyevi biz öncədən də sosial şəbəkələrdən tanıyırdıq. Onun dəyərli çıxışlarını mən sizə birazdan yenə də təqdim edəcəm. Diqqətiniz bizdə olsun. Dostlar, sosial şəbəkələrdən tanıdığımız Daşqını ailə üzvləri və döyüş yoldaşları ilə biraz da yaxından sizə tanıtdırmaq məqsədimiz var. Həm qardaşım idi, elə bil, həm atam idi, həm balam idi. O, nə sirrim olsa deyirdim, Daşqın falan hiç belə deyirdim. Yəsə bir sıxıntım var, gəldi, məni qucaqlayırdı. Bir dəfə yaralanıb, bir dəfə yaralanan sonra dizləri üstə düşüb. Amma şəhid olacağını bildiyi halda, biləcək halda içindəki vətən sevgisi, vətənə bağlılığı onu məcbur eləyib ki, bir daha ermənilər üstünə, düşmənlərimizin üstünə geçsin və artıq ikinci dəfə olandan sonra o bir daha qalmayıbdır. Gözümlə görmüşəm, yəni bir neçə erməni düşməni məhv eləyibdir, yəni posta görmüşəm. Yerə sərdiyini görmüşəm silahla. Biraz fikirliyik, müharibədik, indi hər insanda olur bu şeylər. Daşqın gəlirdi, danışırdı, söhbət eləyirdi, zarafat eləyirdi, güldürürdü. Kefimizi qoymurdu ki, kefimiz bozulsun, qəmgin olaq və fikirli olaq. Əsgər vətən əmanəti, yurd əmanəti. Əsgər ocaq əmanəti, od əmanəti. Əsgər vətən əmanəti, yurd əmanəti. Əsgər ocaq əmanəti, od əmanəti. Mən parıdam, kökümü qanqal bitirməz. İgid oğul öz nəslini itirməz. Azərbaycan xalqı böhtan ləkə götürməz. Tarixlərdə yeri başdır, üzü ağ, Azərbaycan torpağıdır, Qarabağ. Hərdən hansısa dünyasını dəyişmiş bir fədakar gənc haqqında danışanda nakam deyə bir ifadə işlədirlər. Əgər həmin gənc canı, qanı bahasına da olsa, qarşısına qoyduğu kamına çatıbsa, ona nakam demək olmaz. Bir gün hamımız öləcəyik. Pis, yaxşı, kasıb varlı fərqi yoxdur. Yəni, Allaha qurban olun, kimin alnına, qismətinə yazıbsa, onsuz öləsidir. Mərd oğlu idi Daşqın. Elə oğullardan idi ki, ona güvənmək olardı. Əslində, mən ilk dəfə Daşqını təzə yayıma başlamış, sosial şəbəkədə ürək ağrısı ilə danışan görəndə özüm-özümə düşünmüşdüm ki, axı bu oğlanın yeri həmin şəbəkə deyil. Yəni, bura girirsən, Allah haqqı. Yəni, bir-birinizi, İraq yaxşılığını, niyə belirirsiniz? Hamımız müsəlmanıq, hamımız Azərbaycanlıyıq. Nə olar ki, bir yumruq şəklində birləşdir eləsək? Yəni, başqa ölkələrin çəkdiyi videolara, tiktoklara baxırsan, Allah haqqı, hərəsi, yəni, bura, yəni, vaxtını keçirmək üçün girirlər. Məsəl üçün, gözəl, sərgəli, şən bir şeylər çəkib paylaşırlar. Bizdə baxışına onu təhqir edir, bu, bunu söhür, ona nə bilim, nə. Millət, yəni, xəbəriniz olsun. Cəbhədə hər gün açmadır. Yəni, gərək illa Azərbaycanda şəhid olamı, kimsə öləmi, ondan sonra, yəni, biraz da olsa mehriban olasınız. Nə bilim, yəni normal videolar paylaşasınız. Olmaz mı elə bir şey?
Hamımız Azərbaycanlıyıq, qurban olum sizə. Gəlin bir olaqım, olaq. Sonra isə Daşqın vətən uğrunda döyüşə getdi. Onu cəhbədə tanıyanlar da ilk gündən mərdliyinə və qüruruna heyran oldular. Elə indicə istəyirəm Daşqınla birgə döyüşən Elmin Həsənli xatirələrini bölüşsün bizimlə. Mən Daşqın Şəfiyevin döyüş yoldaşı En Salih hərbi hissədə xidmət edirəm. Daşqın Şəfiyevlə ilk görüşümüz toplanış məntəqəsi Ağcabədi tərəfdə idi. Yəni ki, tanışdığımız orada oldu bizim. Daşqın Şəfiyev bölmələr var idi. Yəni könüllü olaraq qatılmışdı. Gəlib düşmüşdü bizim bölməyə. Yəni uşaqlarla çox mehriban idi. Necə deyim? Həmişə uşaqları yığırdı başına. Mehribancasına, istiqanlı torpaqlar haqqında danışırdı. Necə alınacağı, nə tər olacaq, inşallah alınar deyər. Yəni söhbət edir də. Bu bizim bölüyə qatılandan sonra komandir tərəfindən bəyənilmişdi. Yəni görürsüz cəsur, igid biri idi. Yəni tapşırıqlar vaxtı-vaxtında yerinə yetirirdi. Toplanış məntəqəsində idik. Gecə vaxtı komanda gəldi. Laçın dəhlizinə tapşırıq almışdıq. Yəni tapşırığımızın axırı Laçın dəhlizi idi. Gecəsi ilə zirehli maşınlar idi. 30-35 dənə. Düşdük yola. Getdik Füzulidə. Səhər üzü idi. Maşınlar saxladıq. Özümüz üçün bir toplanış məntəqəsi yaratdıq. Bir gün gözlədik orada. Təzədən tapşırıq gözlədik. Tapşırıq verildi komandir tərəfdən. Cəbrail, Qubadlı, Laçın istiqamətinə getdik. Cəbraildə döyüşdük. Daşqın Şəfiyevin Cəbraildə necə vuruşduğu həqiqətən necə deyim, cəsur biri idi. Hücumda qabaqda gedirdi. Zirehli maşında qabaqda gedənlərdən biri idi. Bizim uşaqlara təskinlik verirdi. Təsəlli verici ürəkli olun da yəni ki. Döyüş komandası verildi. Döyüşə girdik Cəbraildə. Düşmənin postunu ələ keçirdik. Postunu ələ keçirdik. Daşqın Şəfiyevi gördüm mən, yanında döyüşürdü həmişə. Yəni sursatsa çox götürürdü bu. Həqiqətən zapas sursatı olurdu da bunun. Tullurdu qıraq bıçağı sursatdan, başqa-başqa sursatlar olurdu ki, istifadə edeyim. Çox gözəl özdə silah atırdı. Yəni getdik Laçına. Laçında Səfyan kəndi var idi. Səfyanda gözlədik, yenidən toplanış oldu, komanda əmr verildi. Bir 7-8 dənə maşından getdik Laçın Suzdağı tərəfə. Komanda gəldi ki, gözləyin. Laçın Səfyan kəndində gözlədik. Biz başladıq maşınları işə saldıq. Tanklar qabaqda getdi, biz də arxada gedirdik. Tanklar yol salırdı. Yol elə bil ki, kolluğuydu. Tanklar gedirdi, yol açırdı. Tanklar da atdı. Düşmənin bir neçə postunu məhv elədi. Biz də maşınlardan düşdük. Düşmənin 3-4 dənə postu vardı yuxarıda. Biz də aşağı mövqədə idik. Hücuma keçdik. Yəni birimizi qoruya-qoruya düşmənin bir neçə postunu aldıq. 2 dənə postunu aldıq. 3 dənə postu da lap yuxarıda idi. Laçının yuxarısı təbsiz dağı var. O istiqamətdə idi. Hücuma keçərkən Daşqın Şəfiyev yaralandı. Yaralananda ilkin köməkliyi göstərdi. Yüngül yaralanmışdı. Təzədən hücuma keçərkən düşmən gülləsi nəticəsində şəhid oldu. Bizim bu çıxışlarımız televiziya, radio vasitəsilə şəhidlərimiz, qazilərimiz, döyüşçülərimiz tanınır. Xalqımızda necə deyim, ruh yüksəkliyi yaranır. Həqiqətən şəhidlərimiz zirvədədir, onlar cənnətdədirlər. Mən özüm də şəhid olmaq istəyirdim, yəni şəhid olmaq arzusundaydım, yəni qismət olmadı.
Dəyərli dinləyicilərimiz, onu da xatırladım ki, elmin həm də qazidir. Onunla söhbət zamanı mənə bildirmişdi ki, birazca yaddaşında problemlər qalıb. Allahdan bütün qazilərimizə şəfa diləyir və davam edirik. Bu məqamda xəyaləndə olsa Daşqınla söhbətləşmək istəyirəm. Eşq olsun Azərbaycan oğullarına, mən sizinlə fəxr eləyirəm. Sənin arzuların çin oldu, şəhidim. Qarabağımızı aldıq. Qarabağ bizimdir, bizim olacaq. Daşqın, deyirdin ki, dünya fani dünyadır, gülüm. Haçan gəlir, demir ölüm. Deyirdin ki, 4 yaşında ayrıldığın Kəlbəcərdə toy edəcəksən. Bütün bunları deyə-deyə, bir də deyirdin ki, bir istəyim var səndən, canım gözüm. Ölsəm, sevməkdən başqasını. Qoyma dərdə qəmə batım, dərdlərimə dərdi qatım. İstəsən ki, rahat yatım. Ölsəm, sevməkdən başqasını. Dostlar, Daşqın Şəfiyev nə qədər ciddi insan idisə, bir o qədər də yumor hissinə sahib gənc idi. Əslində, döyüşlər zamanı bizim igidlərimizin yüksək əhval-ruhiyyada olduğunu yəqin ki, hər biriniz görmüsünüz. Elə bizim düşmənə qalib gəlmə səbəbimiz də ruh yüksəkliyimiz oldu. Yəqin ki, Daşqının döyüşlərin ən qaynar vaxtında dediyi "Qız səni özüm alacam" sözü də yadınızdadır. Salam əleyküm, əziz və dəyərli dostlar. Qızım bir dənəsi bir sos paylaşıb, 30 ilə almayan Qarabağı aldılar. Mənə alınmadı. Mən burada xanıma səslənirəm. Gözəl insan, gözəl xanım, sən gecə gündüz dayanmadan əsərlərimiz üçün dua eləcəksən. Qarabağ alınsın. Sən yerində bir dibində olsan da axtarıb tapıb sənə özüm olacağam. Narahat ol. O bizi seçmədi, vətəni seçdi. Vətəni bizdən yüksək tutdu. Onun döyüş yoldaşlarının artıq dərəcədə xahişim oldu ki, Daşqının qəhrəmanlığı haqqında zəng eləsinlər bizə, səsimizə səs versinlər ki, biraz ondan təsəlli taparam ki, Daşqın nə tər döyüşüb, nə deyib, bəlkə nəsə bir sözü olub vurulanda, bəlkə ya mana, ya atasına, ya qardaşlarına nəsə bir vəsiyyətimə olub. Bizə onun komandirinə, əsgər yoldaşlarına xahişim olur ki, Daşqın haqqında bildiklərini bizə məlumat versinlər. İkimizin də ən böyük arzumuz o idi ki, torpaqlarımızı işğaldan azad eləmək uğrunda döyüşək, nəsə eləyək. Və son vaxtlarda deyirdi ki, orada inşallah Kəlbəcərdə biz Kəlbəcərliyə gəlsin. Kəlbəcərdə ikimiz bir mağarada, bir yerdə toylayarıq. Şükür bu günə ki, bizim torpaqlarımız işğaldan azad oldu. Bayraq altında birləşən hər kəs, kimliyindən asılı olmayaraq, bu bayraq üçün ölüb öldürməyə hər zaman hazır olmalıdır. Çünki bayraq, bu bayraq bizim şərəfimizdir. Hər yanı qoyma bad olsun, torpaqlar azad olsun. Hər yanı qoyma bad olsun, torpaqlar azad olsun. Hər evdə bayram səsi. Daşqın evlənəcəm, toy edəcəm deyirdi. Amma ilk olaraq vurğuluyurdu ki, torpaqlarımızı azad etməliyik. Onun düşüncələri adi düşüncələr deyildi. O nə yüksək savad, nə də hansısa yüksək işin sahibi də deyildi. Amma onun çıxışları çox fərqli idi. Şəhidlik sanki Daşqının alnına yazılmışdı, biz onu oxuya bilmirdik. Daşqının daha bir səngər yoldaşı Zahir Vətənoğlunu təqdim etmək istəyirəm sizə. Birazdan Zahir döyüş xatirələrini danışacaq, amma bu arada mən Zahirlə olan veriliş öncəsi söhbətimizi danışmaq istəyirəm. Dostlar, əslində biz harda olur olsun döyüşçü qardaşlarımızı görəndə ayaq saxlayıb onlara minnətdarlığımızı bildiririk. Bayaq Elmin qardaşımız da öz çıxışında vurğuladı ki, xoşdur bizim onlar haqqında. Efirlərdə danışmağımız. O ki qaldı mənim Zahirlə danışığıma,
Zahirdən efirdə sizi necə təqdim edim deyə soyadını soruşuram və o da bir daha mənə yazır ki, vətən oğlu. Mən də düşünürəm ki, vətən oğlu bitişik yazılmalıdır. Yəqin Zahir vətən oğlu söz birləşməsini özü üçün soyad deyə seçib. Zahirdən mənə növbəti mesaj gəlir. İnanmırsınızsa şəxsiyyət vəsiqəmi yollaya bilərəm. Beləliklə, biz də elə bu dəqiqə bu anlarda vətən atanın oğlu Zahirə döyüş xatirələrini danışmaq üçün söz veririk. Daşqını mən Laçında olanda tanımışam. Lap əvvəldən danışsaq, biz bir qrup əskər, maxey, gizir, zabit bir yerdə getdik Qubadlıya. Qubadlıda bizi böldülər taborlara və bölüklərə. Onda biz Daşqından eyni tabora düşdük, amma fərqli bölüklərə düşdük. Qubadlıda olanda Daşqından heç münasibətim olmamışdı, yəni tanımırdım. Sonra gəldik Laçına, biz Laçının Səfiyan kəndinə gəlmişdik. Gəldik Laçının Səfiyan kəndinə, orada artıq bizə dedilər, bölüklərə bölünmüşdük Qubadlıda. Laçının Səfiyan kəndində bizə dedilər ki, bölükləriniz yuxarıdadır, başqa bir hərbi sizə gələcək, postlara təhvə verəcəyik, biz başqa istiqamətdən hücuma keçəcəyik. Onlar gəlincə siz burada olacaqsınız. Daşqını mən elə həmin vaxtı tanıdım, yəni Laçının Səfiyan kəndində tanıdım. O da ilk tanışdığımız necə oldu? Bizə dedilər ki, yuxarıya postun birinə yemək qaldırmaq lazımdır, yemək aparmaq lazımdır. Oranın da yolları həm minalı idi, həm də ki, ermənilərin görəcəyi bir yerdə idi, açıq ərazisi çox idi. Yəni, bəzi yerlər dağlıq idi, dərəli idi, ağaçlıq idi falan. Yəni, haradasa bir kamflaj ola gedə bilirdin, amma orada elə bir yer idi ki, açıq sahə idi. Dedilər, bəs yemək aparmaq lazımdır. Orada elə ilk ayağa qalxan Daşqın olmuşdu. Daşqın ayağa qalxdı, dedim, mən apararam. Bir neçə nəfər yığışdıq, biz də həmin vaxt elə Daşqını tanıdım. O elə ürəkli olmağından, ilk ayağa durmağından. Diqqətimi cəlb elədi, yaxınlaşdım, salamlaşdıq, tanış olduq, getdi, apardıq, yeməyi də verdik. Qaydandan sonra hələ gəldik biz, bizim əvvəlki olduğumuz yerə çatmamış bir məktəb var idi orada. Dedik, gələk məktəbin içərisində girək, bir məktəbi də oraları, gəzə eləyək də buraları. Getdi, həmin o məktəbin içərisində girdik biz. Məktəbi gəzirdik, içərisini gəzirdik, sinif otaqlarına baxırdıq, nə bilim, zalları vardı, zalda piyanoları falan vardı, piyanoda ifa eləyirdik. Orada bir top var idi, hətta Daşqının videosu da var orada. Topla orada Daşqın futbolda oynayırdı, bizlə zarafat eləyirdi, güldürürdü, danışırdı, ruhdan düşməyə qoymurdu. Orada məktəbdə biz girdik bir kitabxanaya girmişdik. Məktəbin kitabxanası idi. Girdik kitabxanaya. Kitabxanada rəflərdə belə kitablar var idi. Erməni kitabları idi. Daşqın belə əli ilə kitabları vurdu, atdı yerə, qayıtdı ki, bunları çıxardı nə burada? Bundan sonra bizim kitablara gələcək olacaq burada. Daşqın çox igid uşaq idi, ürəkli uşaq idi. Həmişə elə qabağa çıxan, mən gedərəm, mən eləyərəm deyən uşaq idi, daima gülər üzü idi, Daşqın elə biri idi. Allah onların ailələrinə səbir versin. Siz də çox sağ olun ki, dəvət elədiniz. Gəldik, şəhidlərimizi unutmuruq, şəhidlərimizi həmişə yaşadırsınız. Təşəkkür edirəm sizə də. Qarabağ bizimdir, bizim olacaq. Eşq olsun Azərbaycan oğullarına. Mən sizinlə fəxr eləyirəm. Bu igidlər bizim hər birimizin qürur mənbəyidir. 44 gündə elə şücaət göstərdilər ki, müharibə sözü bizim üçün öz anlamını dəyişdi. Beləcə gəlib daha bir verilişimizin son dəqiqələrinə çatdıq. Gələn həftə elə bugün bu saatlarda biz yenə də efirdə olacağıq. Efir bələdçiləriniz daim bizimlə olacaq, daim yaşayacaq şəhid Daşqın Şəfiyev və mən Günay Novruzu idi. Sağ olun, salamat qalın, efirimizi dinləməyə davam edin. Davam edin ki, şanlı tariximizdən biraz da xəbərdar olasınız.